Peşə təhsilinin qırılmaz bir hissəsi var, hansı ki biz onu oradan heç cür ayıra bilmərik. Bu isə özəl sektordur. Peşə təhsili müəssisələri məhz günün tələblərinə uyğun olaraq, hal-hazırda əmək bazarında olan tələblərə uyğun olaraq kadr hazırlayır. Bu tələblər hardan gəlir? Təbii ki, biz baxırıq özəl sektora, özəl sektorun tələbləri işə götürən onlardır. Tarix dərslərində də oxuyan zaman nəzər yetirirdik ki, orada olan sənətkarlar, onlar həmişə bütün işlərini sənətkarlıqla başlayırdılar. Məsələn, hətta fikir versək görərik ki, məhz sənətə uyğun olaraq onların soyadları formalaşırdılar. Bir ailə məşğul olduğu sənətə uyğun soyadı alırdı. Peşə təhsili 12-ci əsrdə daha çox inkişaf eləməyə başlayır və bu zaman gildiyalar əmələ gəlir. Gildiya eyni sahədə fəaliyyət göstərən sənətkarların birliyidir. Yəni bunlar gildiya şəklində fəaliyyət göstərirdilər və gənc ailələrdə olan uşaqlar onların yanlarına öyrənmək üçün gəlirdilər. Və bu zaman onlar onların yanında, yəni gildiyada olan nümayəndələr yanında 2-4 il yaşayırdılar, öyrənirdilər, hətta bu çox uzun müddət də çəkirdi. Beləliklə, peşə təhsilinə maraq artırdı. Çünki o zaman insanların məşğul olduqları müəyyən istiqamətlər idi. Mən daha çox Avropa ölkələrinin peşə təhsilində inkişafını, onların intibahını, bu haqqda məlumat vermək istəyirəm. Çünki biz daha çox onların təcrübəsindən istifadə edirik. 18-19-cu əsrlərdə artıq Avropanın əksər ölkələrində peşə təhsili inkişaf edirdi və demək olar ki, onlar eyni quruluşda inkişaf edirdilər. Gildiyalar 12-ci əsrdə yaranmağına baxmayaraq, artıq 19-cu, 18-19-cu əsrdə öz maraq dairəsini artıq itirmişdi. Çünki burada artıq başqa maraqlar da vardır. Artıq fərqli peşə təhsili sistemi yaranmağa başlamışdır. Məsələn, Böyük Britaniyada liberal peşə təhsilinə üstünlük verilir, hansı ki burada əsasən orada bazarda olan insanların, fəaliyyət göstərən nümayəndələrin marağı nəzərə alınırdı. Fransanı deyə bilərik, hansı ki burada əsasən dövlət idarəçiliyi altında olan peşə təhsili fəaliyyət göstərirdi. Almaniyada isə o zamandan dual, yəni dövlət və özəl sektor orada fəaliyyət göstərən nümayəndələr birgə fəaliyyət göstərdi və bütün qərarları birgə verirdilər. Almaniyada demək olar ki, peşə təhsili çox uğurla inkişaf eləyirdi. Yəni bunun da əsas səbəbi ondan ibarət idi ki, orada özəl sektor ora çox maraqlı idi və öz tələbələrini yetişdirməyi çox maraqlı idi. Məsələn, nümunə kimi deyə bilərik ki, Almaniyada ilk peşə təhsili haqqında, məhz peşə təhsili haqqında qanundan mən burada daha çox vurğulamaq istəyirəm. Yəni təhsil haqqında qanunu demirəm. Peşə təhsili haqqında qanun 1969-cu ildə yaranmışdır ki, yəni bu özündə bütün onun funksiyasını, hər bir şeyini əhatə eləyirdi. Bizdə isə ilk peşə təhsili haqqında qanunumuz 2016-cı ildə yaradılmışdır. Sual versək ki, hansı ölkələrdə daha yaxşı inkişaf eləmişdir? Oradan belə çıxır, bəli, peşə təhsili ancaq inkişaf etmiş ölkələrdə çox yaxşıdır. Yəni başqa ölkələrə siz əgər səfər etsəz, oradakı həmin ailələrdə qonaq olsaz, soruşsaz, onların əksəriyyəti siz övladlarının peşə təhsilində tədris aldığını deyəcəklər. Bunun səbəbi isə ondan ibarətdir ki, övladları peşə təhsilində ilkin olaraq ilkin bilikləri əldə edirlər. Və əgər o özünü orada tapırsa, həqiqətən o sənəti bəyənirsə, daha sonra təhsilini universitetlərdə davam edirlər. Və bu zaman ona oxumaq da çox asan olur. Mən sizə məsələn öz nümunəmi demək istəyirəm. Mən özüm magistr təhsilimi, yəni ikinci təhsilimi Almaniyada təhsil aldım. Mən gedib orada oxuyan zaman onlarla mənim aramda fərqlər var idi. Fərqlər nədən ibarət idi? Onlar artıq peşə təhsilindən gəlirdilər və onların praktiki bilikləri var idi və onlar sahəni çox yaxşı bilirdilər. Mən isə universitetdən getmişdim, yəni təbii ki, mən nəzəriyyəni daha yaxşı bilirdim. Ancaq onların 1 saat oxumalı olduğu bir dərsi mən artıq 3-4 saat oxumağa məcbur olurdum ki, mən bütün məzmunu əhatə eləyim, araşdırım, necə olur, sistem necə qurulur, bunları öyrənim. Peşə təhsilinin qırılmaz bir hissəsi var, hansı ki biz onu oradan heç cür ayıra bilmərik. Bu isə özəl sektordur. Peşə təhsili müəssisələri məhz günün tələblərinə uyğun olaraq, hal-hazırda əmək bazarında olan tələblərə uyğun olaraq kadr hazırlayır. Bu tələblər hardan gəlir? Təbii ki, biz baxırıq özəl sektora, özəl sektorun tələbləri işə götürən onlardır.
Bəs o zaman biz fikirləşirik necə nəzərə alaq onların fikirlərini. Biz tədris üsulları hazırlayırıq. Məsələn, kurikulumlar hazırlanır. Dünyanın hər bir inkişaf etmiş ölkəsində və hal-hazırda inkişaf etməkdə olan ölkələrdə də bu kurikulumlar özəl sektorla bir yerdə hazırlanır. Çünki özəl sektor məhz özü bilir ki, hansı bilik və bacarıqlara ehtiyac vardır ki, gələcəkdə həmin tədris almış tələbə gəlib orada işləyə bilsin, uğurlu ola bilsin. Bunun üçün də özəl sektorla bir yerdə əməkdaşlıq çox mühümdür. Dual peşə təhsili nədir? Nə üçün biz ona peşə təhsili deyil də məhz dual peşə təhsili deyirik? Çünki orada tələbələri tədrisin əksər hissəsi məhz özəl sektorda olur. Yəni tələbələr nəzəriyyəni öyrənir peşə təhsili müəssisələrində, daha sonra isə gedirlər özəl sektorda öz təcrübələrini tətbiq etməyə. Hətta nəzəriyyə belə ilkin olaraq peşə təhsili müəssisələrində birgə özəl sektorun tələbinə uyğun hazırlanır. Yəni hər kəs bilir ki, məsələn, Almaniyada peşə təhsili çox inkişaf eləyibdi. Məsələn, hətta digər ölkələr dual peşə təhsilini götürüb öz sistemini oturtdura bilmir. Çünki qeyd etdiyim kimi artıq bu sistem 12-ci əsrdən inkişaf eləməyə başlayıb və bu gün isə çox işlək mexanizmdir. Və onu götürüb bir ölkəyə tətbiq etmək çox çətindir. Və buna görə də digər bir model olan iş yerində öyrənmə. Məsələn, work-based learning daha çox eşidirik. Ümumiyyətlə peşə təhsilində təhsil əsasən 2 komponentdən ibarətdir. Biz nəzəriyyəni hissəni öyrənirik. Praktik hissə isə çox mühümdür, vacibdir. Yəni hətta 30-un 70-ə, 60-ın 40-a faizinə götürə bilərik ki, 70-60% məhz praktik hissələri əhatə eləyir. 60-70% məhz özəl sektorda. Onlar təcrübə keçirilir. Bu gün biz Azərbaycanda, məsələn, bizim peşə təhsilimizə nəzər yetirəndə, bizim peşə təhsili də eynəndir. Yəni nəzəri hissələrimiz var və bizim praktik hissələrimiz var. Eyni bizim tələbələr də tədris ilinin sonunda məcburidir ki, onlar gedib istehsalat təcrübəsinə, hər hansı bir yerdə istehsalatda təcrübə keçsinlər və diplomlarını əldə etsinlər. Bəs biz real iş yerində öyrənmə dedik, onunla bunun fərqi necədir? Sadəcə bizdə əgər tədris ilinin sonunda 3 ayda uşaqlar təcrübəyə gedirsə, o təcrübə müddəti məhz il boyu bölünür və uşaqlar bildiklərini daha çox mənimsəyirlər. Daha çox öyrənmələrinə və onları tətbiq etmələrinə şərait yaradır. Azərbaycanda məsələn peşə təhsilinə əgər biz nəzər yetirsək, son zamanlar görürsüz ki, çoxlu yatırımlar edilir. Çünki peşə təhsili həqiqətən də çox bahalı bir təhsil növüdür. Niyə bahalı təhsil növüdür? Çünki peşə təhsilinin özündə də həmin avadanlıqların, hansı ki istehsalatda var, onların kiçik modelləri də olsa öyrənmək üçün orada olmalıdır. Və bu da öz növbəsində xərc tələb eləyir. Onun üçün də peşə təhsilinə bugün çoxlu yatırımlar olunur, yeni yanaşmalar gətirilir və həqiqətən də peşə təhsilinin inkişafı ölkənin özünün də inkişafının bir hissəsidir, əsas hissəsidir hətta deyərdim. Mən öncədən də özəl sektoru vurğuladım. Məsələn, özəl sektor hər bir digər ölkələrin nəzər yetirsək, özəl sektor orada məsələn Almaniyada eşitmişik daha çox ticarət palataları daxilində, başqa bir yerdə, başqa bir ad altında onlar birləşirlər və yaxud da ki, dəyirmi masalar. Harda əgər yoxdursa bir mexanizm, onlar dəyirmi masa ətrafında birləşirlər. Dəyirmi masa ətrafında bütün bu mövzuları, qəbulu, tədrisdə nə dəyişməlidir, hansı yatırımlar edilməlidir, ümumiyyətlə onların istəkləri, həqiqətən peşənin keyfiyyəti, bu kimi və digər aspektlər dəyirmi masa ətrafında müzakirə aparılır. Biz BMT-nin inkişaf proqramı ilə peşə təhsili üzrə Dövlət Agentliyin birgə icra etdiyi gələcək üçün peşə təhsili və təlimi Azərbaycanda qabaqcıl peşə təhsili müəssisələrinin yaradılması layihəsini icra edirik. Və həmin layihə çərçivəsində öncə sadaladığım və Avropanın da gedən təcrübələrinin Azərbaycana lokal şəraitə, yerli şəraitə uyğunlaşıb tətbiqinə dəstək oluruq. Məsələn, bunlardan qeyd etdiyim özəl sektorun cəlbi. Biz onun üçün fikirləşirik ki, Milli Məşvərət Şurasının yaradılması və maraqlı tərəflərin həmin şura ətrafında birləşməsi və bunu müzakirə eləməsi həqiqətən də peşə təhsilinin inkişafına və qeyd etdiyim əmək bazarının tələbinə öz töhfəsini verəcəkdir. Çünki artıq onlar birgə, hər kəs bir yerdə müzakirə edəcək və müzakirənin nəticəsi olaraq, qərara uyğun olaraq onların tətbiqinə dəstək olunacaqdır. Mən bu peşəyə yatırımların edilməsi, dəstəyin göstərilməsi, yeni proqramların, yeni yanaşmaların, innovativ yanaşmaların tətbiqini də qeyd etmək istəyirəm.
Yəni biz yeni yanaşmalar deyəndə nəyi nəzərdə tuturuq? Məsələn, burada yüksək texniki peşə. Hal-hazırda tələbələr yüksək texniki peşədə tədris ala bilərlər. Bununla yanaşı peşə təhsilində daha çox eşitmisiniz, düzdür. Təbii ki, siz bunu başqa ölkələr timsalında eşitmisiniz. Ancaq biz layihəmiz çərçivəsində həmin yanaşmaları Azərbaycanda tətbiq etməyə dəstək olacaq. Bunlardan yaşıl bacarıqlar, gələcək üçün bacarıqlar, dual, ikili dərəcəli proqramların tətbiqi. Məsələn, eşitmisiniz VR, virtual reallığı əks etdirən avadanlıqların, tədrisin tətbiqi. Mən həmişə auditoriyaya girəndə, tələbələrlə danışanda onlara həmişə deyirəm ki, sizin bir həyatınız var və bu həyatı yaşamaq sizlərin əlindədir. Onun üçün öz həyatınızı sevmədiyiniz, kiminsə arzusu olan bir ixtisasa sərf etməyə dəyməz. Onun üçün peşə sizin üçün çox ideal bir şansdır ki, imkandır. Siz gəlib öz bilik bacarığınızı, özünüzü burada tapasınız və daha sonra hansı istiqamətdə, hansı təhsil pilləsində davam etməkmi, yoxsa həqiqətən də startap olub öz biznesini qurmaqmı fikirləşirsiniz? Onun üçün peşəyə gəlmək sizin üçün bir şansdır. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.